Ukrayna tərəfindən daxil olan müraciət əsasında Prezident İlham Əliyevin tapşırığı ilə bu ölkəyə humanitar yardım göndərilib. Xatırladaq ki, Azərbaycandan Ukrayna xalqına bir neçə dəfə dərman vasitələri, tibbi avadanlıq, eləcə də ərzaq məhsulları və uşaq qidasından ibarət humanitar yardım yola salınıb. Azərbaycandan Ukraynaya göndərilən müxtəlif ləvazimatlardan ibarət humanitar yardım Polşanın Rzeszów hava limanına, oradan isə Ukraynaya çatdırılacaq. Humanitar yük aparan xüsusi təyyarə Ukraynanın ölkəmizdəki səfiri Vladivoslav Kanevskinin və Azərbaycan Dövlət Ehtiyatları Agentliyinin nümayəndələrinin iştirakı ilə Heydər Əliyev Beynəlxalq Aeroportundan yola salındı. Humanitar yardımla tullantı sularını vurmaq üçün tutumu 400 kubmetr olan mobil dizel nasosu, çirkəb suların vurulması üçün toplama boru kəməri, motor nasosu, sualtı nasosu, şişmə rezin qayıq, qızdırıcı fin, su keçirməyən gödəkçə, yay qış geyim dəstləri və digər ləvazimatlar göndərildi. Əslində vəziyyət çox pisdir, çünki bütöv yaşayış məntəqələri su altında qalıb. Söhbət yüzlərlə qəsəbə və kəndlərdən gedir və təxminən 60 min kvadrat kilometr ərazini əhatə edir. Baş verən qəza nəticəsində yarım milyon kvadrat kilometr ərazi quraqlığa məruz qala bilər. Biz dost Azərbaycan xalqına növbəti humanitar yardıma görə bir daha təşəkkür edirik. Bugünkü yardım Ukraynaya çatdırılandan sonra fəlakət bölgəsinə yola salınacaq. Bununla yanaşı, SOCAR tərəfindən Ukraynaya 20 ton yanacağın göndərilməsi də təmin edildi. Bu da xilas etmə əməliyyatlarında istifadə olunan texnika və gəmilər üçün nəzərdə tutulub. Qeyd edək ki, Azərbaycan tərəfindən Ukrayna xalqına humanitar məqsədli digər yardımların da göndərilməsi nəzərdə tutulur. Günəş Şahmalı qızı Günəş Rızayeva, Nadir Cəlilov, Space Xəbər.